Gürcüstan Rusiyadan yola çıxan və güllə keçirməyən jiletlərlə yüklənmiş 2 yük maşınını Ermənistana buraxmayıb. Bu barədə Ermənistan mətbuatı və Facebook sosial şəbəkəsində məlumatlar yayılıb. Bildirilib ki, humanitar yük daşıyan nəqliyyat vasitəsi bir aya yaxındır Rusiya-Gürcüstan sərhəddindəki Yuxarı Lars nəzarət buraxılış məntəqəsi yaxınlığındakı neytral zonada saxlanılır. Yük maşınları Moskvadan martın 5-də yola salınıb və martın 28-də Gürcü sərhədçilər sürücülərin və yüklərin sənədlərini müsadirə edərək onların hərəkətinə qadağa qoyub. Sürücülərdən birinin sözlərinə görə onları saxlayan Gürcü sərhədçiləri yüklərin xüsusi təyinatlı olduğunu qeyd edərək Gürcüstanın Müdafiə Nazirliyindən icazənin tələb edildiyini bildiriblər. Ermənistan Xarici İşlər Nazirliyindən Sputnik Armeniya agentliyinə bildirilib ki, məsələnin tez bir zamanda həlli ilə bağlı Gürcüstanın müvafiq dövlət qurumları ilə iş aparılır. Haq bir, nə qarim? Bunun bir hamarı, bunun bir qırrım, bunun ayın 37.